Başladık bazarlığa. Fərid üçün şirin qoqal eləyəcük. Çox sevirəm, çox xoşlayıram. Mən bu gün imtihan verəcəm ki sənə. Niyə? Və birdən bəyənmədin. Biri var tünik un, nazik un. Yeni da, yəni ki, tünik. Həri. Ay, sağ ol. Qəşək qəşək. Sən məndən incimi yenə? Mən işimi davam edəyim. Yandın da, ay valla, yandın. Bilirəm ki, səhifə yol vermişəm. Bütün bunlar birazdan ən baxımlı kanalda. Baş sponsor final yağları, sponsorlar Depavit D3 vitamini və dəstgah çayları. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV-də mənim sürəm başladı. Bugün də bu formatda qarşınıza gəlmişəm. Gördük ki, çox izlənir və yenə də bu formatda eləyirik. Elmira xanım evdə gözləyir məni və məhəlləmizdəki bazarçılara daxil oluram və onun dediklərini alıram və üst tuturam evə. Və başladıq bazarlığa. Burada qəşəng Novruz hissəsi var. Buradan fındıq alırıq. Sonra qoz lazım olacaq bizə. Daha sonra səməni var, səməni sonra alırıq. Burada Novruz şamları var, ondan da alaq. Hələ martın əvvəlidir. Amma biz martın əvvəlindən bu hissi yaşayırıq, Novruz hissini yaşayırıq və Novruzda hazırlanacaq təyyamların hazırlamasını indidən sizə göstərmək istəyirik. Final mətbəx yağı lazımdır. Bizim baş sponsor mətbəx yağı və salınır ki, təndir çörəyi yaxşıdır, istidir. Təndir çörəyi, sonra şəkər almalıyam. Şəkər də alın. Şəkər burada. Uşaqlar komanda artıq evdədir, hazırlaşıblar. Və mən bazarlığı eləyib bir beşə üst tutacağım evə və un deyib Elmirə xanım da tapşırıb ki, mən dediyim unla al. Bazar sonra hər şey var. Buyurun, bazar sonra buyurun. Buyurun Elmirə xanım və hörmətli tamaşaçılar. Xoş gəlmişsiniz Elmirə xanım. Salam, necəsiniz? Sağ olun, yaxşıyam və bugün hörmətli tamaşaçılar Elmirə xanımla. Gəlin, gəlin Elmirə xanım. Bugün Elmirə xanımdan yenə evdəyik və evdə Xatar xala, nətərsən? Sağ ol, çox sağ ol. Xoş gördük. Və Elmirə xanım, hazır aşağı başlayaq da çəkiliş artıq. Mütləq. Başlayaq. Və bugün mənim süfrəm maraqlı olacaq, çünki Novruz yaxınlaşır, Novruza aid təyyamlar bişirəcəyik. Və hamını maraqlandıran bir bişmiş olacaq. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV-də mənim süfrəm başladı. Artıq mart ayıdır, Novruz yaxınlaşır. Və bu günlərdə də Elmirə xanımla birgə biz mənim süfrəm deyəcəyik. Biraz bayrama yaxındır deyə sizə bayram şirniyyatlarının hazırlamasını göstərəcəyik. Elmirə xanım, xoş gəlmişsiniz. Necəsiz? Çox sağ olun, yaxşıyam. Sizin ahatənizə düşəndə çox əla oluram, super oluram. Təşəkkür eləyirəm. Səni görəndə lap yaxşı. Həmişə yaxşı olasınız. Biz 2 həftə, artıq 2 həftədir ki, evdə çəkirəm verilişi. Mən hələ bunu test üçün elədim əslində. Bu test üçün Elmi xanım ad günüydü. Dedik, belə bir format eləyək. Və birinci verilişimiz reytingləri partladı. Sonra növbəti verilişdə baxıldı və düşündük hələ yenə də evdə çəkək. Hələ ki, studiyada deyilik. Evdə mənim süfrəm deyilir. Elmirə xanım gəlib bizə qonaq və belə ev şəraitində şirin bir veriliş. Sizi gözləyir, siz çaylarınızı süzün, ATV-dən ayrılmayın. Bilirəm də hamı bazar günü 13:30 olduqsa ekran qarşısında olur. Elmirə xanım da məni izləyir və bizdə qonaq da yoxdur. Qonaq hələ özümüzük, aparıcı özümüzük, aşbazı özümüzük. Elmirə xanımla bugün birgə nə bişirəcəyik? Biz bugün, yəni ki, mən sənə təşəkkür edirəm. Sən gözəl bir fikir verdin mənə, yəni ki, Novruz bayramla əlaqəli. Və mən inanıram ki, xanımların da bu ürəyici olacaq. Deməli, biz bugün verilişdə qoqalla badambura hazırlayacaq. Niyə qoqalla badambura? Deməli, əvvəla, əziz xanımlar, əziz tamaşaçılar, salamlayıram sizi. Mən sizi bağrıma basıram, həmiş kimi, yəni bu mənim mütəmadi sizi salamlamağımdır. Və nə üçün ki, badamburu ilə qoqal, Fərid,
xəmir eynidir. Bu gün bişirəcəyi badambura və qoğal. Çünki Novruz yaxınlaşır, Novruz günü hazırlamaq lazım deyil bunu. Bunu Novruzdan əvvəl başlayır xanımlar. Daha çox gələn həftədə digər bir Novruz şirniyyatının hazırlanmasını göstərəcəyik. Amma dedik ki, martın 7-sidir. Elə martın 7-si də Novruzun yaxınlaşması deməkdir. Artı bir neçə gündən sonra növbəti çərşənbədir. Və çərşənbədə siz bu xanımların bəziləri bilir, amma Elmirə xanımın reseptləri, tariflər tam başqadır. Diqqətlə qrama qram dəqiqliyinə Elmirə xanım hər şeyi bildirəcək. Biz də aşağıda yazacağıq. Elmirə xanım təqdim edir. Buyurun. Deməli, bu xəmir eynidir deyənə sadəcə olaraq badam burada fərq nədir qoqalın xəmiri? Nədir fərq? Fərq odur ki, badam buran xəmiri ağ qalır, vanilli olur. Amma qoqalın xəmirində sarı kök olacaq, vanil olmayacaq. Və mən indi nə eləyəcəm, xanımlar biləcək. Artıq hətta mənim izləyicilərim deməli bilirlər ki, reseptlər eynidir. Sadəcə olaraq badam buran xəmirində mayenin azlığı, bir də vanilin olmağı şərtdir. Və niyə biz vanil qatırıq badam buraya? Yəni ki, badam bura bişdi. Çox sevirəm, çox xoşlayıram. Anam həmişə bişirir. Şəkər buranı xoşlamıram, badam bura. Onda mən bu gün imtahan verəcəm ki sənə. Niyə? Və birdən bəyənmədin. Yox, mən bəyəndirəm. Bilmirəm indi nətər olacaq, amma bilirəm ki, yaxşı olacaq. Yəni, İnşallah. Sizin bişirdiyiniz şey necə olmalı? İnşallah və ümumiyyətlə, hansı ki xəmirə yağ qatılırsa, əyəm orada ətirləndirici olmursa, bəli. Deməli, o xəmir, o bişmiş, yəni hökum deyil ki, məsəl üçün siz 10 dənə, 15 dənə badam bura bişirən, o yiyilsin, qutarsın. Və bizə nə lazımdır? O bişmiş qaldıqca ondan yağ iyi gəlməsin, o qoxu gəlməsin. Onun üçün də vanil atırıq, şəkər buradır, badam buradır, orada vanil işlənir. Və mən başlayayım işimə. Başlayaq, resepti xatırladaq, burada dəstgahımız var, çay desəcəyik. Super olar. Hələ sponsorumuzda yeni çay markası var, dəstgah çayları, ondan dəmləmişik və ondan içəcəyik. Başlayaq, bizə lazımdır final mətbəx yağı. Bizə lazımdır 1 kilo un. Mən burada 2 unu qarışdırmışam, səhifəmdə reseptdir. Hətta mənim süfrəm verilişində reseptdə o vurğulanacaq, narahat olmayın. Deməli, 1 kilo un, 200 qram xama, 3 yumurtanın sarısı, 150 qram yağ, yağımı əritmişəm, qoymuşuq, bax. Baxın, Novruz vaxtıdır, hörmətli tamaşaçılar. Bizim baş sponsorumuz final mətbəx yağı sizin bütün şirniyyatlarınızı dadlı eləyəcək. Əsl mətbəx yağıdır, filan mətbəx, əsl mətbəx yağıdır. Yəni, final mətbəx yağıdır. Həm bununla şirniyyat, həm digər yeməklərinizi, hər şeyi bişirə bilərsiniz. İndi xəmirdən başlayırıq. Elmirə xanım mikserlə yoğuracaq ki, daha rahat olsun. Rahat olsun, xəmirimiz tez gəlsin. Və mən ən əvvəl nə edirəm? Mən deməli apara hazırlayıram. Apara nədir? Yəni aparanın dəqiq tərcüməsi yoxdur Azərbaycan dilində. Yəni mən belə deyim, loru dilində balatadır. Düzdür, bildiyimiz kimi balatanı rayonda xanımlar xüsusi yəni ki texnologiyası var. Yəni orada arpadır, nə bilim, qursaqdır. Yəni ki bu aparanın ki tərcüməsi yoxdur deyənə, yəni mən deyirəm ki loru dilində apara. Aparanı nə üçün hazırlayırıq biz? Ola bilər ki, maya xarabdır. Ola bilər ki, biz xəmiri yoğuranda və əyən maya aktiv deyilsə, yəni bizim bu qədər yoğurduğumuz xəmir mayıf olur da, hayıf olur, yaxşı olmur. Onun üçün də bu biz üçün zamanətdir, apara. Mən nə edirəm apara üçün? Deməli, apara üçün mən götürürəm yarım stakan su. Gəlmişəm eləyim. Zəhmət olmasa. Gəlirəm, gəlirəm. Və Fərid? Mətbəxdə, keçdik mətbəxə. Aparanı cəlməliyəm. Siz mənə bildirin. Burada çayımızı da qaynadı, qaynayıb artıq. Deyin, neyinim? Sən zəhmət olsun, mənə o qulplu qabı ver. Qulplu qabı, buyurun. Bəli, mən südümü qaytarım bura. Bizdə də qulplunu ver. Deməli, burada bir stakan süddür, Fərid, bir stakan sudur. Südü qoyuruq. Bu qalsı yanımda. İndi mənə bunu ilıq su düzəltkinə, yarım stakan, zəhmət olmasa. Filtr suyu. Bəli. İlıq. Və ilıq. Və suyumuz da hazır. Daha sonra? Və onu bildirim ki, çatdırım ki xanımlara. Ərzaqlar mütləqi halda ilıq olmalıdır.
mayalı xəmirdir. Xəmiri yandırmaq soyuq da olmaz, qaynar da olmaz. Deməli qaynar su olursa yandırır xəmiri. O xəmir heç vaxt əmələ gələn deyil. Başa düşdüm. Demə... Bu masada kəsəcə şey eləyəcəyik də, proses burada gedəcək də. İndi inşallah qoy mən bir dənə aparayım. Masanı ona görə qoymuşuq ki, rahat olsun. Yəni, bəli, biraz... mən aparayla işimi qutarım. Aparay üçün mən nə götürürəm? Bir xoriyə qaşığı maya. Mən aparanı tam başa düşdüm. Mən maya, maya deməkdir. Biz bunu mayalandırırıq. Mayalandırırıq, hə. Bu zamanətdir. Deməli, mən indi deyə bilmərəm, Fərid. Amma Sovet hökuməti dövründə, yəni 80-ci ildə bütün çörək zavodlarında böyük-böyük katyolarda bakteri apara hazırlayırlar, mütləq. Mayadır da, elə bir o mayanı atacaq. Bəli, bəli. Əvvəlcən həll eləyirsən. İndi bax, siz də, izləyicilər də hamısı görəcəklər ki, bu nə deməkdir? Sonra maya atdınız, şəkər atdınız. Şəkər atdım. Mən bura un əlavə edirəm. Mən belə babını qarışdırıram. Və sən indi görəcəksən ki, burada nə proses gedir. Və əgər mayada problem varsa, Fərid, deməli, bu indi qalxmalıdır. Aktivləşir maya. Həqiqdürsün, belə olacaq. Bəli, bəli, indi görəcəksən sən. Nə maraqlı. Bəli, bəli. Və xanımlar xəmir yoğuranda, mayalı xəmir yoğurulanda, təkcə mayalı xəmir yox, xanımlar. Əyəm siz xəmir başlayırsınız yoğurmağa, mümkündürsə, necə ki, bax, biz bütün ərzaqları hazır eləyib qoymuşuq masanın üstünə. Siz də elə qoyun ki, gözünüzün bəli. Qabağında olsun, bir şey yaddan çıxmasın. Yəni. Bəli, bəli, ay vay, yağ yadımdan çıxdı, ay şəkər yadımdan çıxdı, belə bir, bir şey olmasın. Mən deməli, bunu indi bıraxıram. Elə. Baxın, hörmətli tamaşaçılar, həqiqətən bizim reseplərlə yoxlayın. İnanıram ki, ürəyinizcə olacaq və aparamız artıq özünü tutur, qoymuşuq biraz qalsın. Bəli, İndi Elmirə xanım digər prosesə keçir. Digər proses nədir? 1 kilo unumu boşaldıram xəmir yoğuran qabıma. Yəni sizdə xəmir yoğuran qab yoxsa bunu əllə yoğururlar adətən analarımız. Bəli. Amma deməli, Fərid, indi yəni müasir bir devirdir. Və mən həmişə xanımları, izləyicilərimi fikirləşirəm hamını. İmkan dairəsində xanımlar, bax bu xəmir yoğuranda... Biraz ucuz şey deyil, amma imkan olsun. Ucuz variantı da var. Var. Yəni ki, mən həmin səhifəni də təqdim eləmişəm izləyicilərimə. Deməli, şəkər əlavə olunur. Deməli, biz indi nə edirik? Biz bütün quru ərzaqları qarışdırırıq. Deməli, 1 kilo un gəldi bura. Bir xoriyə qaşığı şəkər gəlir. Bu neçə kilo qarışdıra bilir bu aparat? 2-3 kilo. Bu 7 litr idi. Kilo yarım unun xəmirin hazırlaya bilir. Bəli. Bir xoriyə şəkər, bir xoriyə qaşığı. İndi bizdə bu duzdur. Bəli. Duz indi, o qədər duz. Bəs deyirəm da. Badam burada olacaq deyənə. Mən deməli biraz duzumu azaldıram. Hədə, mən onu deyirəm. Onsuz da bizim içliyimiz şor bugün olacaq. Bugün badam burana şor hazır, şor qoğal. Bəli, bəli. Siz indi məndən niyə soruşmamışsınız ki, Fəri, sən şor qoğal xoşlayırsan, yoxsa şirin qoğal xoşlayırsan? Bugün bilirəm ki, səhifə yol vermişəm. Salam aleyküm. Əleyküm, salam. Mən anadan gələndən şirin qoğal xoşlayıram. İndi eyb yoxdur da, duzlu içliyi də düzəldi, hazırlayaram. Duzu atacaq ora. O xəmirimizdir də, xəmirdə. Sən başına görə. Bilmirəm axı, indi yaxşıdan, öldürürsən, yavaş-yavaş. O xəmirdir onda. Sən elə eləyirsən, hamı elə bil ki, mən səni burada işkəncə verirəm. İşkəncə eləmirsiniz, sadəcə bizim hərənin bir danışıq üsulu var da. Biz də belə dil tapırıq, belə də şirindir, belə də qəşəngdir. Mən ləməmişindən. Həqiqdirsiniz. Bir kilo un, bir xoriyə qaşığı şəkər və dolu olmayan xoriyə qaşığı duz tökdüm. Yəni, bir az da az. Ne, çünki bugün biz bu xəmirdən iki bişmiş eləyəcəyik. Qoqal, badam bura. Niyə? Ona görə ki, xəmirlərin tərkibi eynidir. Bir balaca fərq var, o balaca fərqi də indi xanımlar görəcəklər. Və mən deməli, nə edirəm? Mən bunu qaldırıram. Aparatı, nə Elə, bunu taxıram. Fərq. Xoda salırıq. Xoda salıram. Belə səssiz işləyir, hətta. Bəli. Mən nə qədər də geri almışam. Bunu biraz da belə eləyək, yuxarıdakı kameramız. Biz texnologiyada irəliləmişik, çəklişdə. Biraz da belə yaxşı uşaqlar, əla, əla. Və su əlavə eləmək lazımdır, yoxsa
Hələ biz yox. Biz indi bura xamanı əlavə edirik. Baxın, bütün resepti biz bütün detallarıyla bildiririk. Bəzi məhsullar var ki, bizim sponsor deyil, biz onların adını tam olaraq çəkə bilmirik, xamanı, digər şeyləri. Əgər ətraflı məlumat almaq istəyirsinizsə, Elmira xanım səhifəsində daxil olursa, orada maraqlı içəriklər var orada. Amma bütün detallar dəqiqliklə Elmira xanımın səhifəsində var. Daxil olunaraq, orada bütün reseptləri, tutaq ki, xama hansı xamadan, un hansı undan, orada hamısı detalları ilə yazılıb. Və hörmət tamaşaçılar, qarışdırırıq. Qarışdırırıq, xamanı əlavə elədik, deməli, yumurta sarısını əlavə elədik. Mən deməli, indi əlavə eləyirəm yağımızı. Yağ getdi. Yağ da getdi. Və qaldı bu düzətdiyimiz... Görsən ki, köpüklənir. Aparamız həqiqətən bu. Baxın. O hələ də aktiv. Demə səsinə qulaq. Yox, fış, səs yoxdur. Hələ ki, köpür. Hələ də köpür. Köpsün o. Yəni, əsas odur ki, mən görürəm ki, bu aktivləşib. Və verilişdə biz bişmişi göstərmə çatdıraq deyənə, indi mən bilirəm bunu. Amma bu, deməli, qalxır 2-3 dəfə artır. Reklamları bəlkə gözləyir, daha da artsın. Yoxsa artmağın bizə xeyri var, yoxsa yoxdur? Lazımdır. Onu da gözləyə biraz artsın da. Biz o zaman nədən danışaq? Bizdə söhbət çoxdur. Neçə dəyə gözləməliyik? Bir də indi qalxacaq. Qalxsın, qalx, qalx, qalx. Aparaq, aparaq. Hə, burada qalxırıq, baxır. Qalxır, qalxır. Final qida məhsulları təqdim edir. Final mətbəx yağı. Bu yeni məhsul çox funksional bir məhsuldur, hörmətli xanımlar və bəylər. Artıq bir neçə çeşidə yağ almağa ehtiyac qalmadı. Həm səhər yeməklərini bundan hazırlayırsınız, şirniyyatları bundan hazırlayırsınız. Ümumilikdə bütün piş-düşü bu yağlarla hazırlaya bilərsiniz. Bol südlüdür, çox funksionaldır, məsləhətli yağdır. Elə mənim süfrəmdə də hər yeməyi bu yağla hazırlayırıq. Final mətbəx yağı. Ürək ilə sizinlə. Bu stəkana süzdüyüm çay dəstgah çayıdır. Baxın, süzəndə bulanmır, iz buraxmır. Bu əsr Şirlanka çayıdır, Seylon çayıdır, hörmət tamaşaçılar. Biraz tündə oldu, düzdür. Bu da ondan irəli gəlir ki, iri yarpaqlı çaylar həmişə tünd olur, yaxşı dəmlənir. Qışın soyuğunda, yayın istisində həmişə bu dəstgah çayının yeri var. Dostlarla yığışmışsınız bağa, samavar qalamışsınız. Samavardakı çayın içində hansı çay əlavə olunmalıdır? Əlbəttə ki, dəstgah çay. Dəstgah çay qonaq qabağına sarılası çayıdır. Əsil Seylon çayıdır. Günəş D vitamininin təbii mənbəyidir. Amma bu vaxtı D vitamini çox insanda çatmır. Əksər insanlar D vitamini çatışmazlığından əziyyət çəkir. Baxın, depavit iki cürdür. Depavitin damcı formasında olanı və yeni çıxmış depavitin tablet formasında olanı. Yəni, bu çox praktikdir. Gündə bir dənə atırsınız və D vitamini çatışmazlığından əziyyət çəkmirsiniz. Onu da deyim ki, COVID xəstəliyinin müalicəsində D3 vitaminindən çox istifadə olunur. Ona görə də bu aralar depavit qəbul etmək məsləhətdir. Elə qışın da malıdır. Onu da deyim ki, depavit D3 vitamini dərman deyil, qida əlavəsidir. Baxın, bu formada qəbul edirsiniz. Depavit. Qoy həmişə günəş olsun. Baş sponsor final yağları, sponsorlar Depavit D3 vitamini və dəstgah çayları. Və reklamlar bitdi və reklamlarda onu öyrəndim ki, bizim Xatirə xanım dedi ki, buna biz Cənub zonasında və Neftçala tərəfində aç xəmirə dedilər. Bu yaxda niyə demişsiniz onları? Acı xəmirə də apar A indi. Yox, acı xəmirə. Apar A bu tərəfdə deyirlər. İndi acı xəmirə bilirsən nədir? Qarayev tərəfdə, Şamaxı tərəfdə, biz tərəfdə isə acı xəmirə deyirlər. Acı xəmirə bilirsən nədir? Acı xəmirə adı çörək üçün xəmir yoğuranda, həmin o, mən dediyim rayonda yetişdirdi, o düzəltdikləri maydan. Onun 1,5 kilo götürürlər, qoyulur. Onda acı xəmirə deyil. İndi bu acı xəmirə buna demək olmaz. Onda apara dedik. Bəli. Səhvsiz. Hə, və aparamız gördünüz necə aparılıb, yəni görün hündürləşib, əmməli başlı bu formaya
gəlib. Biz isə bu aparanı aparırıq. Bəli, zəhmət olmasa. Bəli, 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 əlavə elədi. Biz qaşığından götürdük. Deyilmi, onu aşağı salın. Orada elə şeylər də var, bilmiyorum ben. Əlavə elədi. Yaxşıdır. Əladır. Biraz qal. İndi biz onu bilsin, neyiniyə? Neyiniyə? Biraz burada götürdüyümüz sütdən. Əlavə eləyə, yaxalıya böyle. Bizim nənələrlə analarımız necə eləyirlər? Belə. Bir gün. Bəli. Qonşum var. Bəli. Deməli, i̇ndi halva çalırıq. İndi də var, Allah canını sağ eləsin. Safra xanım, halva çalırıq. Demədən o halvanı demə. İstəyir adam. Nə var ki, burada bu yağı var burada. Hamısını 5 dəqiqənin içində. Da olmasın, keçən verilişdəki kimi yarım kilo yağın. Yağdan. İnanırsan halva qutu. O qədər yedik ki, yəni siz, sizə də yediniz, orada da yedik, siz də apardınız, biz də apardıq və halva bitmirdi. Maşallah. Mən dedim axı o neçə nəfərin. Ömür bitər, halva bitməz. Deməli, bizdə reseptdə bir stakan sütdür, bir stakan sudur. Niyə bir stakan süt, niyə bir stakan su? Su qoğala biraz yumuşaqlıq verir. Həmin qoğaldan pişirirsiniz, xırs-xırs yeyəcək. Deməli, süt qoğala ətir verir, qızartdaq verir, o özünə məxsus bir rəngi olur, qızılı, bəli. Su isə biraz onu yumuşaq eləyir. Yəni, bir problemi yoxdur. Amma xanımlar əyəm istəyirlərsə, sırf südlə xəmiri yoğura bilərlər. Bir problem yoxdur. Sadəcə olaraq burada bir məqam. Yəni, bu iki stəkan sudur. Mən dərhal hamısını bura əlavə eləmirəm. Mən deməli, bir hissəsini əlavə elədim. Yarım stəkan südüm mənim qaldı burada. Niyə? Yəni, xəmir çox boş olmasın. Və bu formada... Bu mənim balaca qızımdır da. Mənim canımı qutarır da bu. Valla, belə baxanda çox kömək eləyir adama. Tutaq ki, evdə qız yaxşı deyirsə, qıza deyirsən bunu yoğur elə, qız adama cavab qaq. Bunun dil ağzı yoxdur, deyanı boşu yerin. Bunu bilsən nə xeyri var, Fərid? Bizim xanımlarımızın müəyyən vaxta gələndə... Qolları... Yəni qolları biləndə bizdə sümük boşluq yaranır da, vitamin D-nin çatışmamazlığı. Çatmırsa depavit iç. Nə tər reklama işlədi, ne? Super, hə. Kalsi çatmır. Onun üçün də bu xanımlar yazır. İndi biz 1 kilo un xəmiri yoruq, amma gör rayonda xanımlar 5 kilo, 6 kilo, 10 kilo unun xəmiri yoruqlar. Və bu bilən xanımlarda mütləq bir problem yaradır. Biz qoğal hazırlayırıq və badambura hazırlayırıq. Belə qərara gəldik ki, xəmirləri bir-birinə oxşardır, demək olar eynidir, sarı kök və vanil fərqi var. Bəli. Ona görə biz birləşdirik. Bu tərəfdə badambura, bu tərəfdə qoğal. Bugün dadlı, ləzzətli. Mənim süfrəm daha da dadlı olacaq, daha da ləzzətli olacaq. Bir neçə gündən sonra çərşənbədir və çərşənbədən sonra da gəlir Novruz. Ən sevdiyim bayram, bahar gəlir, hər yer təravətlənir. İndi səmənimiz yoxdur, hələ çatdırıb ala bilməmişəm. Amma növbəti verilişlərdə səmənimiz də olacaq, bu şamımız da olacaq, nə bilim, bunlar da olacaq. Bax, bunun gözəlliyi. Burada yarım stakan bizdə süd qalıb, düzdür. Görsən, orada da dibində un qalıb. Və mən bunu bax, xudmani. Ki, orada olan un istansın. Anadan yaxşı yoğurur, yəni. Mamovun xətirinə dəymir. Doğrudur, zarafat edir, bilmək. Və gördüyünüz kimi, əmmərə baxdım. Mamovun qollarına, nə tərsinə deyim, əziyyət düşməz. Bütün xanımlara da mən tövsiyə bilirəm. Yəni, bunun baha variantı da var və ucuz variantı da var. Amma bu, çox gözəl bir köməkçidir mətbəxtdə. Bəli, bəli. Və gördüyünüz kimi, hazırda yoğurulma prosesi. Və görsün ki, orada bizdə... Və bizə çox gözəl bir olan bir xəmir verəcək bu xəmir yoğuran. Deməli, mən indi xəmiri yoğuracam. Mən xəmiri tərəzi yolu ilə tan yarı böləcəm. Deməli... Yarısı badambura, yarısı bu. Yarısı badambura. Mənə nə lazımdır? Badamburanın xəmirinə biz vanil əlavə edəcəyik. Və o hazır olandan sonra obri yarını mən tezdən qaytaracam bu qabın içinə. Biri sarı kök atacağım ki, qoqallarımız sarı olsun. Sarı olsun. Çox yox. Mən ümumiyyətlə xoşlayıram ki, qoqal özü ağ olsun, içi sarı olsun. Amma bizim xanımlar hamısı üstünlüyü verir. Üstü qırmızı. Sarı olsun. Sarı olsun. Fərid, indi birinə bax gör. Görsən ki, xəmir qabdan necə götürür. Nə tər götürüldü o?
Deməli bu nə deməkdir? Bu deməkdir ki, xəmirimiz hazırdır. Bitti. Yəni ki, xanımlara yenə tövsiyə bilirəm. Baxın, mən hazır. İndi biz var, bu olmasaydı tak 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 2 saat yoğuracaqdı. Çox çox bu bir başqa bir məsələdir. Hazır, gördüyünüz kimi. Deməli, mən bir dənə qabımı götürürəm. Götürürsüz. Baxın, hər şey detallarla izah olunur. Bu formada içliyi bir də xəmiri bir də xatırladırıq. 1 kilo un götürdük. İndi 1 kilo unun yarısını biz eləyəcəyik badambura, yarısını eləyəcəyik qoğal. Biz içinə əlavə elədik süd, 1 stəkan süd, 1 stəkan su. Bunlar vəhdət təşkil elədi və xəmirə əlavə eləyirik daha sonra duz. Bir qaşığın demək olar biraz yarısın duzu əlavə elədik, düz deyirəm də. Bəli, daha sonra isə bir tərəfdə bu fincanda şəkər əlavə elədik, bir qaşıq maya əlavə elədik və un əlavə elədik. Biz ilıq su əlavə elədik. Biz şey yaratdıq bu ac xəmirə deyirlər. Onu yaratdıq ki, biz işimizi ehtiyatlı tutaq. O biraz böyüdü. Ondan sonra əlavə elədik bunun içərisinə. Hamısını bir-bir qarışdı. İndi biz aparatda qarışdırdıq. Siz əlinizlə yoğurursunuz. Yəqin ki, uşaqlar tuturlar da. Bəli, hər yerdən tuturlar. Baxın, bax gör necə xəmirdir. Baxın, baxın. Yəni ki, superdir. Super bir xəmirdir. Və mənim gözəl briqadirim var, Həvəsə xanım. Mən arada onlara kömək eləyəndə piraşka həmişə deyirdi, elə-elə yenə ki, sən xəmirdən qorxma, xəmir səndən qorxsun. İndi burada kim-kimlə qorxur? Xəmir mənlə qorxur. Xəmir sizdən. Və gördüyünüz kimi çəkini biz... Mən xəmiri qoyuram bura. Burada 2 kilo xəmir var. Necə oldu? 1 kilo un idi, oldu 2 kilo. Belə olur da. Hə, içinə əlavə. Xaması, yumurtadan sonra. Xamanı deməmişdim bir ya, xama da var, hə. İndi biz yenə təkrar eləyəcəyik, narahat olma. Siz özünüz təkrar eləyərsiniz, mən nə isə səhv deyə bilərəm. Heç bir səhv yoxdur, narahat olma. Və mən sizə təşəkkürümü bildirirəm. Sizdə ümumiyyətlə mənim süfrəmdə hər şey xoşuma gəlir. Amma ən gözəl ki, siz verilişin axırında resepti yazırsınız. O ən gözəl bir... Nə oldu? Mənə lazımdır ki, burada 1 kilo xəmir qalsın. Deməli, əziz xanımlar, mən xəmiri deməli, qaytardım bura. Bu indi hansıdır? O qoqal olacaq. Hə, bu qoqalı qoyduq bura. Və mən əlavə eləyirəm. Badam buraya. Bu badam buradır. Mən tökdüm bunu bura. Ümumiyyətlə, xəmirin hazır olmağı bu cür bilinir. Qaba yapışmır, yəni qabın difarlarından. Hasan, bu da yəni ki... Vanili indi əlavə eləyəm, indi nə əlavə eləyəsiniz? Vanili püsü yox. Buna vanili əlavə eləyəcəm, qoyacam kənara. O bir xəmiri isə bir az sarı kök əlavə eləyəm. Acımayacaq da, acımaya qoymuruq da, çörəyə qoyulara acıtmaya. Yox, bir yarım saat keçsin də. Yarım saat keçsin də. Yarım saat keçsin, xəmir tutsun. Bizim orada hazırladığımız apara var deyənə, xəmir tez gələcək, narahat olma yenə. Və mən çox istəyərəm ki, sən bugün mənim bişirdiyim badam buranı bəyənəsən. Bəyənəcəm inşallah. Və gördüyünüz kimi, hörmət tamaşaçılar, xəmirimiz tam olaraq hazırlandı. Sağda qoğal, solda isə badam buradır. Bugünkü şiriniyyatlarımız badam bura və qoğaldır. İndi içliklərini hazırlayacaq. Mən bunu götürdüm. Belə xudmani. Un vurdur, qoydunuz bura. Mən də bunu qoydum bura. Qoydum bura. Və bizim xəmirlə işimiz bitdi. Bu, mən bu cihazı götürə bilərəm də buradan. Bu, bizə lazımdır. Bəs qoqalınkini də həll edeyim də, sarı kökün. Başıqa dönərəm. Bağışlayın, bağışlayın. Əstafurullah. Bunu da qoyduq bura. Və bunu mən özüm eləyəcəm. Elə. Eləyə bilirsinizsə, elə. Nə qədər sarı kök əlavə? Olar, mən səndən bir şey xahiş eləyəm. Elə, olar, buyurun. Bunu nə qədər əlavə eləməliyəm? Belə az tök. Hə, biraz da. Əla. Hə, Elmir axam, sarı kökə əlavə elədi. Elədi və indi bunu da belə yandıraq. Bax, belə sarı kökü 700 qarışsın da tam. Bəli, bəli. Bax, görürsən necə qəşəng rəngdir. Yəni tam sarı, ümumiyyətlə mən tam sarı qoqaldan xoşum gəlir. Mən də xoşlamıram. Elə ki, zərdədir. Amma... Orta. Orta, bəli. Və gördüyünüz kimi. Və mən sənə bir şey deyim ki, xanımlar da bilsin. Bu xəmir yoğuranda, xəmir yoğurulanda elə bilənsən ki, xəmir artıq qabın içində hazır olur. Yəni, bir xəmirə problem yaranmır. Artıq
bizim xəmirimiz. Hazırdır. Hazırdır. Yəni çox sarı olmadı. Mənim sarılı qanə eləyir. Səni eləmirsə biz biraz da sarı qəlavə eləyə bilərik. Tam qarışdı. Biraz da bəlkə bıraq. Bir damcı da vur, biraz. Hə. Bircə dəqiqə deyəm. Yaxşıdır, yaxşıdır. Bircə dəqiqə. Baxın, yenə siz özünüzdə biraz da lazımdır məncə. Biz bilsən nə edəcəyik indi səninə? Hə. Sən mənə? Hə. Bax, bu bir çaşqada. Hı. Biraz su ver. İsti su? Yox, hə. Hə. O qurudu axı. Hı, ona görə yaxşı olmur. Hə. Yəni, arada bizə məsəl üçün nəsə biraz problem yarananda, yox, deyən... Çox oldu. Su. Tamam. Belə. Davam edirik. Bizdə məsəl üçün veriliş zamanı nəsə bir de görsün ki, nəsə bir balaca problem yarananda, bəlkə də o yaxşıdır. Çünki özləri də səhv eləyəndə öyrənsinlər. Bəli, bəli. Yəni ki, xanımlar panikaya düşməsinlər. Elə bir şey yoxdur. Sadəcə olaraq, yenə vurğulayıram, xəmirin tərkibi eynidir deyənə və mən fikirləşdim ki, verilir zamanı badam buranın hazırlanmağı, qoqalın hazırlanmağı çox yaxşı olacaq bu saat. Artıq hazır idim elər. Bu işdə əsas xəmirdir də, yəni xəmiri yaxşı elədimsə... Bəli, bəli. Ümumiyyətlə, mayalı xəmirin keyfiyyəti onun yaxşı yoğurmağını. İndi görsən, qadınlar rayonda nə qədər əziyyət çəkirlər. Canlı yayımlarınızda elə bir maraqlı-maraqlı izliq edirsiniz, arada əsəbləşirsiniz, belə kiməsə söz deyirsiniz, maraq qatır. Sən başıva dönün. Ballı tortu deyir, onlar ora mürəbbənin suyunu eləyir. Olmaz. Axır yazdım ki, hə eləyin. Hə gülürsünüz. Quranaq. Yazın ki, zövq uyğunda, yəni necə bilirsən elə, özün yesin. Sən başıva dönün. Adı ballı tortu deyir, ballı tortu. Bəlkə imkanı yoxdur bal almağa indi. Və beləliklə, hörmətli tamaşaçılar. Bən buna İndi bunu da qoyuruq ki, dincəlsin. Bəli, onu da bir əzbə belə. Onu əlavə elədik. Elədik, bunu belə. Və bunun da üstünə biz... Salafan. Mütləq ki, xəmirin üstü qaysaq olmasın. İndi nə inirik? İndi... Bəli, bu... Mən bunu qoyuram bura. Robotu da mən buradan... Olur mən sənin çay xahiş eləyim? Olar, necə sayıq? Mümkündürsə. Dəhşət çayın olsun. Sən necə məsləhət bilirsən? Onu bir az bax, ora qoyaq, qırağa. Sən niyə onu götürdün ki? Buradan qoyaq, burada. Hə, lap yaxşı. Necə məsləhətdir. Deməli, mənim çayım hazır olana qədər, yəni Fəridin də mənim üçün qəşək çay düzəldəcək. Bəli. Mən deməli, qoqalın içliyin hazır eləyəcək. Final qida məhsulları təqdim edir. Final mətbəx yağı. Bu yeni məhsul çox funksional bir məhsuldur, hörmətli xanımlar və bəylər. Artıq bir neçə çeşidə yağ almağa ehtiyac qalmadı. Həm səhər yeməklərini bundan hazırlayırsınız, şirniyyatları bundan hazırlayırsınız. Ümumilikdə bütün piş-düşü bu yağlarla hazırlaya bilərsiniz. Bol südlüdür, çox funksionaldır, məsləhətli yağdır. Elə mənim süfrəmdə də hər yeməyi bu yağla hazırlayırıq. Final mətbəx yağı, ürəklə sizinlə. Baş sponsor final yağları, sponsorlar Depavit D3 vitamini və dəstgah çayları. Reklamlar bitdi, hörmət tamaşaçılar, verilişimiz davam edir. Elmirə xanım, bəli. Neyini söz? Deməli, mən indi qoqalın içliyini düzəldəcəm və nəzərə alsaq ki, sən şor qoqalı xoşlamırsan, deməli, mən şirin içliyi də hazırlayacam. Şirin içliyi hazırlayacaq, xaş edəm, mən çox xoşlayıram. Hə, mən indi şor qoqal, şor içliyi hazırlayacam. Onda belə eləyədi, Elmirə xanım. Bugün bizim başladıq böyük abarodla, belə rusların sözü olmasa. Amma mən belə başa düşürəm ki, artıq o qədər şirin söhbətimiz oldu ki, verilişin iki hissəsi bitib artıq, iki hissəmiz qalır. Məncə, badam buranı bu həftə çatdıra bilməyəcək. Problem yoxdur. Sizin bir dənə sözünüz var ki, ölümə çarə yoxdur. Bana necə çarə tapar? Ancaq ölümə çarə yoxdur. Biz badam buranı yağlayacaq, rulonları bükəcək və qoyacaq soyuducuya. Elə şey də olur. Olmur, nöş olmur. Onun keyfiyyətini itirməz? Yox. Sizə, Elmirə xan, yeni sponsorumuz gəlib, dəstgah çaylarıdır. Siz üçün... Çay dəstgahı, belə deyirlər, əsil
belə pür rəngi, dadlı, iri yarpaqlı çaydır. Mən də işimi görüm. Bir də siz üçün süzüm. Bu. Fərid, hə, qaşığım burada, üzürü say. Siz üçün bu stəkanda süzüm, yoxsa armudu da? Zəhmət olmasa mənə çaşqada. Sizin çaşqanız. Çox sağ ol. Deməli, biz demə, mən indi birinci şor içliyimi hazırlayacağım. Şor içliyi üçün mənə nə lazımdır? 200 gram mətbəx yağı, final mətbəx yağı. Sonra mənə lazımdır bir xore qaşığı dolu duz. Belə, belə də biraz götürə bilərəm. Və əziz xanımlar, içliyin, duzun siz özünüz təmzimləyə bilərsiniz. Nə yoluna? Məsələn, içliyi hazır oldu. İçliyin dadına baxın və əgər sizi duz qani eləmirsə, siz yenə duz əlavə edə bilərsiniz. Deməli, bu ədviyyatdır. Kakaodur. Rəziyana çirə. Hə, o çəkmişsiniz. Bəli, mən bunu qovurmuşam, soyutmuşam, sonra kafemolkadan keçirtmişəm və belə bir... Onu elə bir anam evdə edirdi, tavada qovurulur ikisi də. Sonra həvə dəstəklə qovurulur. Həvə, tak, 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 tak. Amma ən rahatı kafemolkaya bıraxırsan... Kofe çəkən aparatına. Bəli. Bəli. Və belə deyim, mən bu ədviyyatı xoşlayıram deyənə, mən bunu bir bağlaca... Çox eləyirsiniz. Çox eləyirəm. Mən də xoşlayıram. Elmir xanım, duz bəli əlavə elədiniz ora, yoxsa şəkərdir? Yo, duz. Duz. Bu şəkər budur. Bəli. İndi siz duzunuzu eləyirsiniz, o şəkərdə eləyirsiniz. Sən məni iş prosesində o yox sözü deydirtdirmə. Mən ne? Kesən sonra o gözəl oğlan var ya, Tuna. Hə, Tura. Məni aləmdən bir eləyib. Hamısını... Sən nə deyirsən, mən yox deyirəm. Sən nə deyirsən, mən yox deyirəm. Mən yazıq neyinim? Deyirəm ki, duzudur, duzu əlavə elədim. Mən şirini istəyirdim, axı, onu o mənada soruşur. Yox. Şirinin ərzaqları buradadır. Burada ayrıdır. O ayrıdır, yəni ki... Baxın, hörmət tamaşaçılar, bugün biz əvvəl fikirləşdik ki, eyni xəmirdən 2 dənə şiriniyyat hazırlayıq. Amma belə reallığa baxdıq ki, bizim efir vaxtımız çatmayacaq. Ona görə hələ qoğalı tam bitirək. Gələn həftə isə Elmira xanım qalan xəmirimizi soyuducuda saxlayacaq buzdolabında və buz yerində onu saxlayacaq və gələn həftə verilişimiz hələ badam buranla başlayacaq. Ümumiyyətlə, Fəridin mətbəxində çarələr bitmir. Elmira xanımın mətbəxində də çarələr bitmir. Hələ Elmira xanım... Bütün qabların dilini bilmirəm. Ona görə də ekran qarşısında oturan tamaşıcılar deyəcəklər ki, yəqin bu xanımın əlinlə bir işi gəlmir. Bu deməli, bir çay qaşığı istiyod. Biraz da sarı kök. Bir çay qaşığı, sarı kök biraz da çox ola bilər. Fərid, niçin? Qoqalın içi qəşək olmalıdır. Baxın, hörmətli tamaşaçılar, siz də hazırın, siz də dadın. Bizim verilişi, baxın, Elmira xanım, bəli, uşaqlar da sevir. Bax, nə qədər uşaq hazırda fanatlar var, otururlar, izləyirlər. Bizim qohumlar var, Vali, Gülnar, Nuridə, sonra bacım balası var. Aybəniz, hamısını salamlayıram buradan. İzləyir, Daisin verilişini izləyir. Elmir xanım, sizi çox istəyirlər. Hamısına salam deyirəm. Hamı sizi izləyir, sevərək. Və verilişimizin daimi tamaşaçılarına buradan demək istəyirəm ki, bu mart ayı ərzində Elmir xanım bütün gücü ilə, qüvvəti ilə sizin üçün məsləhətlər verəcək. Həm Instagramında, həm də bizim proqramda. Ona görə ki, bu şirniyyatları bəzi insanlar alırlar. Amma nə gözəl olardı ki, evlərində hazırlasınlar. Həlbət almaq ki, öz yerində indi, amma o iyi Novruz nə deməkdir? Novruz birliyi deməkdir. Qonum qonşusunun, qonşunun bir-birinin evinə yığılması, o şirin söhbətlər, naxışlar vurulması, adət ənənə bəli, bəli, əvvəldən el olub. Bu bizim bahar bayramımızdır, birlik bayramımızdır. Küsənlər barışır. Heç kim bir-birindən küsməsin, amma Novruzda da belə bir adətlər var ki, küsənləri bir-birindən barışdırırlar. Çox göz tonqal ətrafına insanlar yığılır. Belə biz də əlimizdən gələn mətbəx tərəfi Novruzun bu şirin tərəflərin sizə təqdim eləyirik və isliyimiz bu formaya gəldi. Mən deməli bütün ədviyyatla yağı qarışdırdım, belə krem halına saldım və deməli... Un əlavə eləyəsiniz bunu. Kömək elə də mənə, zəhmət olmasa. Siz məndən kömək istəyin. Elmirə xanım, nə edim? Sən onu... Yox, elə bu belə hamısını bura əlavə elə. Deməli, veriliş gedən günü... Əlavə elə, qorxma. Veriliş gedən günü, həmin günü mən səhifədə qoqalı da, içliyi də paylaşım bəli edəcəm. Və sağ olsun Turalı, sən sağ ol ki, mən yenə vurğulayıram. Bu çox bir vacib məqamdır, Fərid. Və mənim süfrəmdə nə xoşuma gəlir? Verilişin axırında reseptin yazılmağı. Çünki insanlar bu verilişə, sizin kimi həvəskarlar baxır mətbəx proqramlarına. Və onlar bilmək istəyirlər ki, tutaq ki, filan şey necə oldu, filan qidadan nə qədər əlavə olundu.
Hamısı dəqiqdir. Ardıcılığına, dəqiqliyinə, qramajına. Hamısı dəqiq. Yəni şor içlik ümumiyyətlə dəqiqdir. Biraz bizdə problem yaşanır şirin içlikdə. Şirində niyə problem olur Emrə xan? Ona görə ki, ümumiyyətlə içliyi qoyanda qoqalın içinəmi, kətənin içinəmi o içlik əriməməlidir. Bəli. Və əgər mən reseptdə yazmışam, məsələn, bir stakan, xanım bir stakan eləyir. Amma yəni ki, mən həmişə mütəmadi, sən özün də canlılarımda iştirak eləyirsən, bizim un fərqimiz. Yəni bəli, ki, unun növü söhbəti var. Çünki hər un ələ yatımlı olmur. Bir var tünik un. Nazi un da, yəni ki, həri, neçün, dıngılış. Onu sonra nə idi? Dənəş, bu tünük un. Tünük un nədir? Tünük unun içində, yəni ki, zəif unun içində, o xəmir ki, yoğursan, axırı xəmir. Hə, o. Aysa, bu, o həmin bizim zəif unumuzdur. Onun tərkibində, deməli, tutumculuq var, klikavina. Bir dəfə mənə canlıda yazdılar ki, gluten tamam başqa bir şeydir. Elə bilərsən ki, belə deyim, da nişastalığı mı çoxdur və o un gözəldir da, yəni çörəyi də yaxşı çıxır və mən yazdığım miqdar həmin o undadır. Amma əyəm xanım mən yazdığım unu tapa bilmirsə satışda, məcbur olur satışda olan unu əlavə eləyir, içliyi hazırlayır və təbii ki, həmin o içli əriyir bişmişin içində. Yəni orada günah mənim deyil. Deməli, mən bayba içimi bayba belə hazırladım və yenə indi sənin köməyin mənə lazım olacaq. Deməli, biz indi bunu qovurmalıyıq. Niyə qovururuq? Deməli, bildiyimiz kimi içliyi hamısı işlənmir. Həm tamlı olur, Fərid. Bir də əyəm içliyi qalırsa, o uzun müddət qala bilər. Bunda da qovururuq da elə üzündə. Elə bunda qovururuq. Onda mən bu sobanı qoyum bura. İcazə ver, mən də əllərimi yuyum. 60 çox deyil. Yox. 50. Mən qabağıma məqsəd qoyacam. Mən o söz. Bundan sonra sən nə desən mən gərək sənə hə deyim. Və artıq yanır. Və siz verin mən elim, siz çayınızı için rahat. Sən bunu qarışdır. Mən şirin içliyi hazırlayım. Ha. Bəli. Baxın, hörmətli tamaşaçılar, bu gün həm şirin qova. Onda sən zəhmət olmasa bir balaca sola keç. Keçdim biz biraz sola. Mehriban olaq bir-birimizə. Bəli. Zaten mehribanıq, problem bəli deyil. Deməli, 100 qram. Şirin içliyi az eləyin də, çox çünki mən yeyirəm də yalnız. Az eləyirsiniz elə, hə. Az eləyəcəm, qalsa problem deyil, ölümə çarə yoxdur. Bəli, bəli. Mən sizə hər dəfə gələndə xəmirimi yoğurub hazır gələrim, 5 dəqiqə qoqal eləyərim, yersən. Və yaxud da ki, mamon sizə qonaq gələndə həmin içliyi sənin üçün deməli, qoqal hazırlayar. Deməli, 100 qram yağ, 1 paçka vanil. Baxın, içliyi hörmət tamaşasına gördüyünüz kimi. Deməli, 1 stakan şəkər. Və nəzərdə saxlayın ki, xanımlar, əyəm siz şəkəri çox qatıb, unu az eləsəz, yəni həmin mən dediyimdir. Onda içli hamısı əriyir, tökülür, yəni ki, əriyir qoqalın içində. Amma məsəl üçün kətədə həmin içli çıxır çölədə, yəni ki, yaxşı olmur. Məsələn, cənub zonasında qəşək bir bişmiş var, patlama. Yəqin ki, düz deyirəm, patlama. Patlama. Elə ki, patlamadır, yəqin, patlamadır. Hı. Ola son bişirəndə uşağa deyir, ay uşaq, patlamadı, hə? O patlama. Hə, necə şirniyyatdır? Yox, o çox gözəl bişmişdir. Mən cənub bölgəsində patlamanın təzəlicə dadına baxdım. Bir gözəl səhifəmiz var, məni qonaq elədi, mən ona öz təşəkkürümü bildirirəm. Adı gündə tort gətirmişdim, bəyəndiniz tortu? Belə yaxşı idi, ha, dadlı idi. Hə. Siz yemədiniz, onu bizə hədiyə qoyub getdiniz. Mən onu siz üçün gətirmişdim. Onu da mənə bir səhifə bişirmişdi adı günümə. Dadlı idi. Səbiş keyk, təşəkkür eləyirəm. Ümumiyyətlə, mən icazə verirsəm, mən burada bir balaca haşiyadan çıxım. Din, nəşsizdir. İndi hamısı buradadılar. Və mənim ad günümdə məni kim ki təbrik eləyirdi,
Mən hansı kameraya baxım? Hamısına, hamısına. Orxana baxın. Orxana baxın. Və mən burdan hamısına, yəni ki, təkcə mətbəx səhifələri yox, bütün izləyicilərimə maşallah maşallah bugünkü günə qədər hələ mən təbrikləri alıram. Mən sizə təşəkkürümü bildirirəm. Bir həqiqətən də mən çəkinmədən onu deyirəm. Bir ağ bir çay xanım kimi, bir ağ bir çay ana kimi. Bu cür nə diqqət, bu cür nə istək mənə qarşı. Yəni mən həqiqətən də xoşbəxt insanam ki, şükür Allahın böyüklüyünə mənə bu günü yaşatdı. Mənə uşaqlar, çəkiliş heyəti mənə çox gözəl bir gün yaşatdılar. Əfsuslar olsun ki, müəyyən səbəblərə görə mən bazar günü verilişə baxa bilmədim. Amma sağ ol, sən mənə linki göndərdin, çox maraqlıdır. Mən sizə hamınıza öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox sağ olun. Siz sağ olun. Şirin içliyi də hazırladım. Və mən indi bir şey göstərəcəm. Bir dənə ancaq deməli... İndi deyəcəm, yine deyəcəklər, Fəridi gözüm çıx deyə sal. Yavaş yavaş, elə yine bura səpələmə, başıva dönüm səni. Səni verənə şükür. Hə, amma onu qarışdır, onun dibi yapışmaq ehtimalı var. Yapışmır Elmirə xanım, narahat olma. Baxın, hörmət tamaşaçılar, Elmirə xanım dedik. Və biz içliklərimizi necə yoxluyuruq? Bax, belə eləyirik. Görsün ki, yəni ki, bütövdür. Yəni, bura məsəl üçün ona ehtiyacı yoxdur. Yəni, mən bura bərk onu istifadə eləmişəm. Hər şey əla olacaq. Yəni ki, narahatçılığa səbəb yoxdur. Razıyanın iyi. Bu da sənin. Kətəyə də bundan qatırlar. Kətəsinə, bu İrəvan kətəsinə. İrəvan kətəsinə hələ mən bir stəkan üydülmüş fındıq ləpəsi qatıram. Qarabağ kətəsi nədir qatırlar da? Yox, Qarabağ kətəsi. Qarabağ kətəsi belə içliyi olur. Artıq mənim içliyim hazırdır. Fərid üçün şirin qoqal eləyəcək. Yəni, heç bir problemi yoxdur. Badam burada qaldı gələn həftəyə. Gələn həftədə onu bişirəcək. Bəli, heç problemi yoxdur. Və xanımlar onu bilsin ki, badam buranın xəmiri hətta soyuducuda qalsa daha yaxşıdır. Ne üçün? Ona forma verəndə o sözə baxandı. Və belə-belə, hər şey sözə baxır, bir də mən sözə baxmıram. Yox, səni verənə şükür. Sən çox gözəl sözə baxan, oğlansan, yaxşısan. Sadəcə, indi mən bir az yaşlıyam da, bağışda mənə. Allah, nə yaşınız var? Sən Allah, bəs durun. 50 yaşınız var, elə deyir, çox var. İcazə ver mənə, zəhmət olmasa. Verilmir, əlim yoruldu. Bu qadından işi həqiqətən çətindir. Bu şirniyyat işi də ən çətinidir. Ona görə Novruzda həmişə valideynlər bu günlərlə oyaq qalırdı. Bəli. Ona görə də Novruzda irəlidən 4-5 qonşu yığılırdı. Bəli. Bir gün o qonşu üçün bişirdilər. Özdə 5 kilo, 6 kilo xəmirin, şəkər burası, paxlavası. İndi biz 1 kilo unun şəkər burasını bişiririk, afufumuz aləmi götürür. Sadəcə olaraq məni Allah elə eləyib ki, əziz xanımlar, deməli, sarı kök bir balaca, zəifdir rəngi deyənə, mən bura sarı kök əlavə eləyəcəm. Gələn səfər mən sənə sarı kök alıb gətirərəm. Niyə gətirirsiniz? Yaxşı sarı kök deyil, ona görə. Biz getdik reklamlara, reklamlardan sonra yenidən birlikdə olacaq. Bu astara düyüdü, yerli düyüdü, təbii düyüdü. Hörmət tamaşaçılar, bunun qoxusu tam başqadır. Bundan evdə bişirə, qonum qonşu gəlib bişirə. Ay qardaş, bu nə düyüdü? Mən də deyirəm ki, bu astara düyüdü. Gedin, siz də alın, siz də dadın, təbii düyünün ləzzətini siz də çıxarın. Reklamlar bitdi, hörmət tamaşaçılar. Verilişimiz davam edir. Elmirə xanım əlin unluyub və gözləyir ki... Onları bir-bir yaysın. Deməli, biz xəmiri yarı bölmüşük deyənə, deməli, mən qoqal üçün olan xəmiri bölmüşəm 5 gündəyə. Əslinə qalanda 1 kilo unun bölünür 9 gündəyə. Yəni, bizdə yarım porsu deyəni, mən 5 gündə eləmişəm və mən indi bunları bir-bir qəşək yayacam. Neçə qoqal çıxacaq Elmirə xanım təxmini? İndidən yəni... Mən xırda doğrasam, haradasa bir 20 dənə də çıxadı da. 20 dənə, ha. Amma əslinə qalanda çıxmalıdır 15-14 dənə. Ona görə ki, 1 kilo undan 26-28 dənə qoqal alınır. Gördüyünüz kimi Elmirə xanım. Gör, necə gözəl bir xəmir var.
yayır. Mən inanıram ki, xanımların hamısının gözəl xəmir yoğurma deməli xüsusiyyətləri var. Sadəcə olaraq nəzərdə saxlasınlar ki, qoqalın xəmiri çox bərk olmamalıdır. Badam buranın xəmiri bərk olmalıdır və verilişin əvvəlində hətta yəqin ki fikir verdilər. Düzdür, maşallah, izləyicilər çox diqqətlidir. Biz sarı kökü tökəndə, əlavə eləyəndə biz biraz su da əlavə elədik. Ona görə də çox gözəl bir yumuşaq xəmirdir. Sadəcə olaraq masa biraz alacadır. Balacadır deyənə, ona görə də qırağdan birinci dəfə kim ki məni görsə fikirləşər ki mən naşıyam, xamam. Bəlkə burada yayasız Elmira xanım. Burada rahat olmaz. Fərid, o mənə hələ lazım olacaq. İndi sən görəcəksən. Hə, layları onun üzərinə əlavə eləyəsiz. Hə, bildim, bildim Elmirə xanım. Və yaxşı olar ki, xanımlar yuxaları yayanda un çox işlətməsinlər. Niyə görə? Onda xəmir sərtləşir, yaxşı olmur. Artıq nam nazirdir. Biri hazırdır. Biri hazırdır. Və mən bunları bura yığacam. Sizə nəsə kömək lazımdır? Hələ eləyəcəksən. Fərid, niyə mən belə eləyirəm? Mən bildiyin kimi təkəm də evdə. Evdə də xanımların əksəriyyəti təkdir evdə. Yaxşı olar ki, məsələn, lap irəlidən 90-cı ildə biz necə eləyirdik? Biz üçün yuxaları yayırdıq, sonra yağlayırdıq. İndiki unla əlaqəli olaraq yuxalar dözmür, tez quruyur. Bəli. Və mümkündür ki, onu yağlamaq momentinə, məqamına çatanda onlar cırılırlar. Və mən belə bir qəşəng üsul tapmışam. Yəni, bu mənim fikrimdir. Yığırsınız, qurudursunuz? Yox. Mən deməli, yayıram, yığıram bir taxtanın üstünə və bir qəşəng laminat taxtası var. Bəli. Onun üstündə yağlayıram. Niyə? Ona görə ki, mən diktin üstündə yağlasam, o yağı çəkir özünə və eybəcər olur. Hətta mən onu üzüm sirkəsi ilə də təmizləsəm də... Yenə dik çəkir. Yenə o... Görürsünüz, həm mətbəxtdə yəni, olmaq, həm də mebel işini bilmək lazımdır. Yəni, laminatla yağlamaq lazımdır, diklə də... Dikin üstündə biz yağlayırıq. Dikdə yağlayırıq, yoxsa laminatda? Laminatın üstündə, üzürür sayı. Çünki hopmasın, mebel olsun. Deməli, onu sonra təmizləmək də hasantı. Artıq mənim izləyicilərim bilir, ölçü də vermişəm, demişəm. Yəni ki, hamısı alıblar. Allah hamının canını sağ eləsin. Yəqin ki, laminat satanlara xeyli xeyir vermişəm. Bəli, bəli. Hərçən ki, oradan da faiz gəlmir, amma evi yoxdur. Qurban olsun izləyicilərə, bəli. Gözəl xanımlarımıza. Və gördüyünüz kimi xəmir yavaş-yavaş açılır. Artıq yəni, iki... Bəli, buyurun. Xəmir o qədər gözəldir ki, xəmiri lab nazi açmağa ehtiyac yoxdur. Və indi xanımlar özləri müşahidə eləyəcəklər. Və bu da belə ara sıra... Yapışmaz Elmirə xanım. Görsün ki, mən neyinirəm. Yox deməyəcəm, Kifayət qədər anonsluq var. Kifayət qədər var. Və gördüyünüz kimi, proses olduğu kimi davam edir. Elmirə xanım, əsas hələ iş bundan sonradır, əsas xəmir deyilər, bunu yağlamaq. Heç bunu... bir problemi yoxdur. Problemi yox. İndi biz necə eləyəcək, şirini ayrı, necə ayrı deyilir? Sən neçəsini istəyəcəksən, şorun üstünə mən qara xaş-xaş tökəcəm. Bəli. Və mən... Mən bilməmişəm ki, sənin şirin qoqaldan xoşun gəlir. Mən aytdan şirin qoqalın üstünə ax xaş-xaş səpirəm. Fərqlənsinlər. Fərqlənsinlər. Bəli, xaş-xaşdır. Bizdə bir dənə ölümə əlacı yoxdur. Bəli, hər şeyə əlacı var həyatda, hər şeyə. Və ən gözəl əlac insanda səbirdir. Bəli. Bu cürlə burada təamlar bişir. Bu oğlan bir bəhbəhlə, bir həvəslə. Amma... Elə ki, yeməyə gəlir, Fərid heç nə yemir. Niyə görə yemirəm? Çünki ona görə yemirəm ki, bu bişmə prosesində iyi tutur məni, hə. İnanın. Bu qoxu məni tuturdu ya, yeməyə həvəsim qalmır. Bu evdə də bu çəkiliş eləyəndə, bu, mən tuta bilmirəm, bu
evde damaşniklə belə gəzirəm. Gəl bundan sonra ayaqqabı ilə gəzəm, yəni təzə ayaqqabı alam, altın təmiz evdə bu kinolarda mən gəzirdim deyə falan kəs evdə ayaqqabı ilə gəzir. Onlar boş-boşuna gəzmirmişlər kinolarda. İndi seriallarda da ayaqqabı ilə gəzirlər ha. Bir tanışım var idi. Hə. Çoxdan söhbətidir. Hə. Və xəmirin möhtəşəmliyinə bu da barmağımı. Baba görürsüz ki, nə fərq yenə. Niyə elədir onu? Eybi yoxdur, onu düzəliş eləyərəm. Eybi yoxdur. Çay bu dəmləməmlə bitmək bu olur. Bu dəstkar sayı nədirsə uşaqlar deməli. Mən bu taxtanı gətirirəm bura. Hə, həmin laminat gəlir, gördüyünüz kimi. Laminat gəldi bura. Çünki yağlama prosesi başlayacaq. Yağ hopmasın deyə taxtaya. Bax görürsən ki, Fərid necədir? Bəli, bəli. Sürüşkənliyi var. Sadəcə olaraq deməli, mənə biraz duru yağ lazım olacaq. Duru yağ, final yağı yenə istifadə edirik. Baxın, bəli. Finalın yağ növü çoxdur. İçinə mətbəx yağı, çölünə isə final. Bunu nə üçün eləyirik? Qarğıdalı yağı. Qarğıdalı yağı. Niyə? Bəli. Bizə lazımdır ki, birinci yuxa yapışsın. Babıdır bu laminatın üstünə, yanın masaya. Hansı yuxanı verim mən indi? Bu cırlanı verim? Problem yoxdur, ver. Sən keç indi masanın o başına. Buradayam. Verin bir-bir. Ora keç. Onu yox. Hə. Ora keçməliyəm. Bir dəqiqə. Hə, belə. Hə. Haradan? Beləliyinə kvadrat olsun. Kvadrat. Belə eləyək də Elmirə xanım. Gəlin bunu çevirək. Bəli. Söz tutun. Fərid, mən niyə buna dörd bucaq forması verirəm? Niyə? Onda, məsəl üçün, əyəm yumrudursa, kündələr. Onda biz xəttləri kəsəndə çıxar, çox çıxır. Amma dörd bucaq eləyəndə, buna baxın, bax xəmir, indi mən güya görsətdim, həvəsləndim. Eybi yoxdur. Bir xəmiri bir bağlı. Amma bax, bu xəmir cırılmamalıdır. Bu belə xəmir cırıq-cırıq olsa, deməli, qoqal peçdə bişəndə yaxşı olmayacaq. Qoqal çatlayır. Hə. Mən indi hara qədər onu uzatsam, orada qədər də gələcək. Maşallah, xəmirimizdə xama. Süper. Yağ. Bəh, bəh. Yumurtanın sarısı. Bəh, bəh, bəh. Bərəkət haqqı. Nə gözəl. Final mətbəx yağı. Bəh, bəh, bəh. Və gördüyünüz kimi. Ev yoxdur, mən bunu sonra tarazlaşdıraram orada. Hı. Bu bir. Bu bir. Hı. İndi yağ əlavə edirsiniz. Belə hörmətli tamaşaçılar, gördüyünüz kimi proses davam eləyir. Yəni, siz hər şeyi anladınız da, yəni bu formada yağlanır, lay-lay, 1, 2, 2, 4, 6 lay olacaq. Kömək eləyirsən mənə? Eləyim, neynim mən? Sən keç o tərəfə, zəmin. Buradan eləyirəm hələ, narahat olmayın, hələ bu formada eləyirik. Amma mütləq xanımlar, çalışın ki, sizin açdığınız zəhmət olmasa. Deyəm bir dəqiqə. Hə, yaxşıdır. Hə, əla. Deyəm. Çevirək. Gəlin belə eləyək, hörmətli tamaşaçılar. Keçirik, qısa araya keçək. Qısa aradan sonra bir yerdə olacaq, yəni prosesi rahat edək. Heç bir problem
Hörmətli tamaşaçılar və Elmirə xanım laminat üzərində yağlama prosesini bitirdi və bıçağı əlinə alıb və Elmirə xanım xətkeşiniz yoxmu? Mən xətkeş lazım deyil. Mən artıq o gözü dəqiqliklə bilirəm. Xətkeş nədir? 3 santidir, 2 barmaq. Elə. İndi barmaqdan barmağa da fərq var. Mən barmağımı burada qoydum. Hədə qadın barmağı. Baxışdım. Hə, bu davam edin, hörmətli tamaşaçılar. İki barmaq. Mən indi biz nəzərə alsaq ki, sən şirin qoqal yeyəcəksən, uşaqlar şor qoqal yeyəcək. Yəni ev üçündür. Bəli. Yəni mən indi bunu barmağım. Bir də laminatın üstünlüyü. Bəli. Bir. Bunu elə evdə meyvənin üstündə eləsən, gəlir həyat yoldaşını görür. Stolun vayına oturursan. Vayın hay-haya gedir, vay-vaya qalır. Vəşim, evin də xanımı bilirsən də nə olur da. Bildim, başa düşdüm. Baxsı, şəxsi. Və mən bunu özüm bax belə düşünmüşəm ki, bu da çox bir təsadüfi bir şeydir. Qardaşım mənim peçimi, mebel içi peçi, Allah qoysa bizə gələndə görəcəyik süsfəli. Bizdə difarın içindədir mənim mebelimin sobam. Və bu qalmışdı. Qardaşım dedi ki, saxla, bu sənə lazım olacaq. Və mən qoqal bişirmə prosesində təkəm deyənə bir şey fikirləşdim. Yəni mən o biri otaqdan bu otağa mən getmirdim. Bunun sizin... Yəni bizim, məsəl üçün bir şey də deyim, bizdə qoqallar büyün, balaca olacaq, onu da vurguluyum. Amma ümumiyyətlə... Ay, sağ ol. Bəli. Allah hamınızı... Həm də artığı qalmır da, qoqal böyük olanda, mən də evdə anamadım, biraz balaca pişir, ağza yerləşsin. Bir dəfə sizin qoqalınızı yemişəm də, çox dadlı idi. Verdicə sizə gedəndə. Hə. Çox dadlı idi. Mə, çox xoşdur. Düzdür, o günü orada bir unu dəyişdirmişdim. Və onun nəticəsini gördüm. Mən arada eksperiment aparıram. Bərk olmuşdu desən. Səhifə, biraz ayısa ol. Hə, orada mən istəyirdim. Və mən bunu belə bükürəm. Bizdə xanımların əksəriyyəti bunu rulon büküb kəsirlər. Mən onu eləmirəm. Elmirə xanım hər şeyi xırdalıqla, diqqətlə deyir. Baxın, qızıldan dəqiqəli vaxtlardır. Mən izah eləyəcəm niyə. Bax, bu mənim qoqalımın üstü. Ona görə ki, mən onu lent kəsmişəm. Amma əgər mən bunu rulon büksəm və yumurasam, bax, bu mərkəz, Fərid, belə olmayacaq. Bə, anladım. Qatları görürsən. Gözlə. Deməli, əgər mən bunu rulon kimi büküb, kəssəm, bax, bu orta, bax, belə qatlar, bunlar qalmırlar belə. Bildim, anladım. Düzdür, bu biraz əziyyətlidir, amma çox gözəl nəticəsi var. Əziyyəti çox, ləzzəti yox. Əziyyəti də çoxdur, ləzzəti də çoxdur. Mən belə deyim, çox vaxtı onun üstündə bir balaca mənim başım ağrıyır. Bu xəmir də elə bilərsən ki, axırıncı mənim düzəlişimdir. İndi çox səhifələr bu xəmirlə çalışırlar. Elmirə xanım, mən gəlib eləyə bilərəm birin, xahiş edin. Gəl, niyə xahiş edirsin? Gəl burada. Gəlirəm. Daha yaxşı. Ancaq sən o tərəfdən dur elə. Hə, Elmirə xanım, mən gəldim. Bu saat mən çəkilirəm kənara. Deməli, mən bax bu ucunu gətirirəm bura, Fərid. Bax belə. Bilim, rahatdır. Zəhsə, yəni ki, mən, bax bu mənim qoqalımın üstünün qatları olacaq. Buyur. Bəli. Baxın, hörmətli xanımlar, bunu bu formada götürürük. Laminat olmalıdır. Elmirə xanımın tərzini açıram. Bunu buradan götürürük, baxın. Bu formada qoyuruq. Mən bunu rulon şəkildə eləyə bilərdim, amma bunu rulon şəkildə eləmirəm ki, bu mən düz deyirəm də Elmirə xanım. Bu formada belə-belə baxın, Elmirə xanım mənə öyrədilmiş ki, baxdım Elmirə xanıma, baxın, baxın, baxın. Sən uca onu aralı elədin. Həqiqdirsiniz, indi ev yox. Onu bir balaca sıx elə, ne üçün ki, sənin qoqalın bişəndə qatlar qəşək sıx olsun da, aralı olmasınlar. Səni verənə şükür. Hə, apar, axıra qədər indi. Adə nüş, döyəc deyirsən onu sən. Baxın. Ay, sağ ol. Qəşək, qəşək. İki dəfə xoş gəlir. Hə, qəşək, qəşək. Baxın. Sevgi ilə, məhəbbətlə. Sevgi deyirsiniz. Və biz baxaq. Öpürəm də. Az, indi onu gətir. O, bir tərəfə. Əks, bura? Bəli. Elə bilir. Ay, sağ ol. Görsün ki. Çox gözəl. Amma vaxtımız məhdud olduğuna görə, sən məndən incimi yenə, mən işimi davam edəyim. Yəni də, gedir öz işinə. Getdim mən, bir dədə qısar eləyək.
Birazdan içliyi doldurup sobaya verecek. Ve verilişimizin bu yerinde bir teşekkürüm var. Teşekkürüm saç düzümünə görə Sulduz ustaya teşekkür edirəm. Sağ olay Sulduz. Gəlirsən, hər dəfə mənim saçımı düzəldirsən, məni gözəl formaya salırsan. Hörmət tamaşaçılar, gördüyünüz kimi Elmira xanım fasilədə bu formaya gətirdi bizim qovalları və birini də mən doldurmaq istəyirəm. Elmira xanım, bunu götürürük. Belə. Hə, bunu sonra nə edirik? Bir dənə verin. Hə, bu format. Bax, belə elə. Hə, bildim. Stakan forması. Qıraqlarını biraz nazik elə. Şirin əlavə edim də. Hə, də indi onu özün yeyəcəksən də. Biraz da çikini. Mən sənə görsədim, orada iki dənə boş var. Buna bax. Bas yine. İçliyidən biraz da qoy. Ay, sağ ol. İndi o qıraqları birləşdir. İç, ay, sağ ol. Aşağı sal içliyi. Və qıraqları gətirib birləşdir. Super. Ay, sağ ol. Və onu qoyu, çünki o basmayındı hələ. O şirindir. Şirinlər bura. Orada biri də var. Müstəqil şəkildə bunu eləyim. Bunu şor eləyəcək. Bunu doldurum. Bax, gör, mən necə eləyirəm, bax. Sən şirini doldur, mən də şoru doldurum. İçliyi qoyursan, Fərid. Və bax, belə. Qaşığın arxası ilə basırsan. Sonra qoyursan masanın üstünə. Qoydun masanın üstünə. Və belə bu cürlə birləşdirirsən. Və ağzını bağlayan kimi basma, qoğalı əzmə. O biraz gəlib özünə gəlməlidir. Sonra bu da şirin, qoy da bu şirin. Və mən bir dənəsində şoru doldurum. Mən bunları düzürəm sobaya, şirinləri. Bu tərəfdən Elmira xanım götürək. Baxın, hörmətli tamaşaçılar, şirinləri məsafənə. Burada bircə bir məqam qaldı. Fərid, icazə ver, görsədək xanımlara. Əziz xanımlar, yəni irəlidən dolduranları, bax, biz çox nazik olmasın deyənə, bax, xudmanı belə basırıq. Bax, xudmani. Siz gəlməyən qoqalı əyən, bax, belə əsöz, orada bütün qatlar cırılacaq və sizin qoqalarınız partaq-partaq, Fərid, iki barmağının, bax, belə yüngül var.
şirin olmağın üstündeki xaş-xaşla müəyyən edəcəyik. İndi mən ne yiyəcəm ki, biz çaşmaya və belə ortasına əlavə edəcəm. Və beləliklə, hörmətli tamaşaçılar, görürsünüz, ayırmaq üçün qoydu şorların üzərinə bunun üstünə xaş-xaş eləyib və veririk. Və biz bunları indi 170 dərəcədə konveksiya ilə pişirəcəyik. Konveksiya ilə, yəni ventilyatorla qoşuruq. Belə hörmətli tamaşaçılar, gördüyünüz kimi sonuncu xaşxaşlama prosesidir. Bunun üstündür, səbkinə. Və gedir sobaya. Bəli. Verin, Əlmi xanım, verin, verin. Deyə, aparaq. Ortaya qoyum da. Bəli, bəli. Bəli, bəli. 170 dərəcə konveksiyayla və biz bugünkü qoqalara problem yoxdur, bişəcəklər. Ona görə ki, dınqışdılar. Dınqışdır. Belə gözləyirik bizim bu dınqış qoqalarımız bişsin. Bunu yiyək, dadına baxaq və sizdən sağollaşaq. Bəli. Və beləliklə, gəldik çatdıq sonra, həqiqətən uzun çəkdi çəkilişimiz. Biz sizin üçün bütün prosesi, bütün detalları bir-bir anlattıq və bəh. Bu nə gözəllikdir. Bilirsən, Fərid, bu cür gözəlliyə görə bu dəyər. Dəyər, həqiqətən gözləməyə. Və sən bir dənə bax, bu gözəlliyin əlin yanarsın, qatlarına bax. Qat, əliz yanar. Əliz. Buna baxın, bax, qatlara baxın və mənim ürəyim gedir ki, çox gözəl, deməli, əziz xanımlar. Bunu indi yeməyəsən, neyəsən? Bir balaca səbirli olsun, bir balaca, sonra onu bax, belə sındırırsan. Jığa. Xırça. O, biz siz necə gedir, mən sizə deyim. Bunu götürürsən, şirin çay edirsən. Sonra bunu belə götürürsən. Ay Allah, yandıracaq, ay Allah. Möhbəfəm. Səni verənə şükür, Fərir. Belə yandın, ay valla, yandın. Belə hörmətli tamaşaçılar, bu günlük də bu qədər. Mən gedirəm ki, Elmirə xanımla bizə. Gələn həftə yenə gələk, yenə sizə mənim süfrəm deyək. Gələn həftə inşallah biz Badambura'nın xəmiri artıq soyducudadır. Bizi gözləyir, gələn həftə Badambura bişirəcək, diqqətiniz bizdə olsun. Növbəti bölümlərdə isə daha maraqlı yeməklərimiz olsun. Elmirə xanım, sağ olun. Təşəkkür edirəm. Sağ olasın da. Sağ olun, mənim əzizlərim. Bişirin, yaradın, ailə üzlərinizi sevindirin. Bişirin, düşürün, yeyin, için, kef edin. Sağ olun. Sağ olun. Sponsor, final yağları, sponsorlar Depavit D3 vitamini və dəstgah çayları.